Salam, hər vaxtınız xeyir olsun. Mən Məmməd Rıza İvarif, Aksaba Regional Mədəniyyət İdarəsi, Tovuz Rayon Mədəniyyət Mərkəzinin Xəzər Əksan Samonu Mədirək. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin Yaradıcılığı Evdə Yarat layihəsinə qoşularaq, bu günləri sizinlə Uzundərə rəqsini məşq edəcəyik və musiqi üzərində Uzundərə rəqsini oynayacaq. Onu da qeyd edeyim ki, bu günləri mənim sizə göstərəcəyim hərəkətlər tamamıyla sizin tez bir zamanda öğrenə biləcəyiniz hərəkətlər üzərində durulur. Xahiş edirəm, bizim video saatimizi izlən, paylaşmağı unutma. İndi isə keçirəm Uzundərə rəqsinin elementlərini. İlk olaraq sol əlimiz belimizdə, hərəkət sağ əlindən, pəncə üzərində atlanaraq sağ əlimizi aşağı vururuq. Bir, hərəkəti sol ələ çevirmək üçün çevirilirik. Sağ əlimiz belimizdə, sol əlimiz yuxarıda. 2. Hərəkəti yenidən sağ ələ, sol əlimiz belimizdə, sağ əlimiz yuxarıda. 3. Hərəkət bitdi. Sol əlimizlə hərəkəti qabağa gedirik. Yenidən hərəkəti sol əlimizlə. 1. Sağ əlimiz 2. Sol əlimiz 3. Hərəkəti sağ əlimizlə qabağa gəlirik. Yenə sağ əlimiz 1, 2, 3. Hərəkət bitdikdən sonra Azərbaycan yerişində pəncə davam 1, 2, 3. Davam pəncə, pəncə, davam pəncə, pəncə. Hərəkəti qaldırıq yerimizdə. Sağ əlimiz sinəmizdə dairə hərəkətini yerimizdə tamamlayırıq bu şəkildə. Və əlimizi açırıq. Hərəkəti süzmələrlə tamamlayırıq. Süzmələr necə olur? Hərəkəti sol istiqamətə getmək üçün sağ əlimizi sol ayağımızın bərabərinə qoyuruq və sol əlimiz boyun arxasında. 1. Baxırıq sağ əlimizə. 2. Hərəkət 4 saydan ibarətdir. 3. 4 sayda ayağımızı bükdürürük və əlimizi açırıq. 4. Hərəkəti sağa getmək üçün sol əlimiz açıq, sol ayağımızla. 1. Baxırıq əlimizə. 2. 3. 4. Hərəkət tamamlandıqdan sonra növbəti hərəkətə ardıcıllıq olaraq. Hərəkəti sağ əlimizlə. 1. 2. 3. 4. Sol əlimizlə qayıdırıq. 1. 2. 3. 4. Hərəkəti 2 saydan ibarətdir. Və növbəti hərəkətə keçirəm. Hərəkət yana getmələr. Əllərimiz tam bir şəkildə açıq. Sağa gedəndə 1 sayda ayağımızı bitişik. 2 sayda aralı. 3 sayda pəncə üzərində qalxırıq. Və sağ əlimiz boyun arxasına baxırıq sol əlimizə. Hərəkət bitdikdən sonra sağ əlimizi açırıq. Və hərəkəti sola gedirik. 1 2 3 Baxırıq sağ əlimizə. Hərəkəti bir də təkrar edirəm. 1, 2, 3. Sol əlimizə baxıram. 1, 2, 3. Sağ əlimizə baxıram. Hal-hazırda öyrəndiyimiz hərəkətləri musiqi üzərində məşq edək. Thank you.
Ve bununla da uzundarı rəqsinin bəzi elementlerini sizlerle tanış edelim. Növbəti dərsimizdə Azərbaycanın digər milli rəqsləri ilə kısa olarak sizlerle tanış edelim. Sağ olun, evdə qalın, sağlam olun.